Azərbaycanın çox gözəl rayonlarının birində, meşəli, dağlı, dənizli olan bir rayonun birində böyük bir ailə yaşayırdı. Çoxlu uşaqları ilə sadə bir ailə. Bu ailədə 19-20 yaşında bir qəşəng, gözəl, ağıllı, mehriban sadə bir qız yaşayırdı. Bu qız məktəb vaxtından istədiyi var idi və öz istədi ilə əhdi peyman bağlamışdılar ki, biri-birlərinə qismət olacaqlar. Amma bu qıza elçi gəlir, öz uzaq qohumu, ansı ki xaricdə yaşayır, çox vəzifəli, bir imkanlı bir adam elçi göndərir bu qızın. Belkə ailə olduğu üçün qızın valideynləri qızdan xəbər almadan hə cavabı verirlər öz uzaq qohumlarına bu ne eşidəndən sonra, başa düşəndən sonra çox andaman edir, çox xaş edir, anasına, atasına, qohumlarına xaş edir ki, mənim istədim var və məni heç bir imkan deyil ki, məni kiməsə məcburü verəsiniz. Evdə bu qızı incidirlər, atası çox deyindir, böyük qardaşları bununla çox dalaşırlar. Amma qız dediyinin üstündə durur, yenə də vəcə gəlmir. Qız bunu görür və derman içib zəhərləyib özünü öldürmək istəyir. Qızı tez bir zamanda xəstəxanaya aparıb təmizləyirlər, mədəsini və imkan vermirlər ki, qız özünü öldürsün. Bunu görən atası, anası başa düşürlər ki, qızı məcburi ərə vermək qeyri-mümkün olacaq. Odur ki, elçilərə yox cavabı verib öz uzaq qohumlarından aralanırlar. Aman, qızın qardaşları, qızın atası bu qızın istədiyini tapırlar və ondan məcbur edirlər ki, artıq söz-söhbət qalxıb sənin elçilərini göndər və qızı nişanla. Oğlan isə cavabında deyir ki, mən hazır deyiləm evlənməyə. Məndən böylər var, mənim belə yaşım deyil, mənim cəmi 21 yaşım var. 20 yaşım var, mən evlənə bilmərəm. Məcburi oğlanın ailəsini elçi kimi çağırıb qızı buna nişanlayırlar. Və nişanlı vaxtında üstündən 2 ay, 3 ay keçəndən sonra bu gözəl, ağıllı, mehriban qız evindən çıxıb küçəni keçərkən bu qızı maşın vurur. Qızı maşın vurur və omurğa sütununa zərər dəyir. Çox həkimlərə aparırlar, çox pullar töküllər. Bacardıqları qədər, amma qızın ayağa durub gəzməsi qeyri-mümkün olur. Qızı kaleskaya 30dırırlar və qız bu halda gəzməyə evdə başlayır. Bunu eşidən, bundan xəb xəbər olan, bunun sevgilisi, nişanlısı Başə düşür ki, qız heç vaxt gəzməyəcək. Və yenə də bir 1 ay 2 ay keçəndən sonra bu hadisədən, hansı ki, halı olunur ki, bu qız elə bilməyəcək nişanı qaytarır. Nişanı qaytarır. Və qız bu hadisəni dözə bilmir. Bunu özünə qəbul edə bilmir və özünü zəhər içib öldürür. Mənə hərdən elə gəlir ki, bizim azəri qızlarında, Azərbaycanda olan qızlarımızın bacılarımızın sevgisi oğlanların sevgisindən qat-qat yüksəkdir. Bəs siz necə fikirləşirsiniz?